Geleceğimi inşa edirəm. Maddi durumu idare etme enerjidir ve içimizde olan yaranan emosiyadır. Biz uşaqları maddi ve mənəvi özümüz idare etmeye çalışırıq. Heç vaxt maddi bir şeyin arkasında kaçmasınlar. Bu əqidədədir ki, ölümlə her şey bitəcək. Eğer kimse pul için yok, iş için yok, başka bir şeyle yaşayır, no hələ cahillikdən çıxmır. Bir nömrəli sual budur ki, mən hara gedirəm, məni nə gözləyir? Bizim uşaqların öz savadlarından, öz qabiliyyətlərindən maliyyəyə çevirə bilməməsinin bir səbəbi elə biz özümüzük. Eski formadan yaşayırsınız, daima başqalarından gözləyirsiniz. İnsanı gələcəyə aparan motiv olmalıdır. Sponsorlar: Minbərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.